Salam YouTube, Qrafon online'dır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olaraq bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Başladıq. Gündən başlayaraq Qrafon Bəyaz Diş Stomatoloji Mərkəzlə birlikdə yeni aksiyaya start verir. Qrafon kanalına abunə olan və 25 gün ərzində bu abunəliyi saxlayan hər kəs Bəyaz Diş Stomatoloji Mərkəzinin xidmətlərinə 10% güzəşt üçün promokod əldə edəcək. Promokodların verilməsi hər ayın 10 günü ərzində həyata keçiriləcək. Bu aksiyamızda iştirak edin. Bəzi insanlar səmada sırayla gedən işıqları görür, UFO gördüklərini iddia edir. Lakin bu SpaceX-in yeni proyektidir. Məhz buna görə bugün sizə SpaceX-in yeni missiyası olan Starlink haqqında danışacağım. Starlink proyekti dünya orbitinə yerləşdirilən peyk sistemidir. Bu fikir SpaceX şirkətinin CEO-su olan Elon Musk'a aiddir. Bu missiya ilə dünyanın hər yerində internet əlçatan olacaq. Starlink 2015-ci ildə Elon Musk tərəfindən anons edildi və bunun 2017-ci ildə başlanması nəzərdə tutulurdu. Lakin missiyanın reallaşdırılmasına 2018-ci ildə başlandı. Bu vaxt orbitə 2 peyk yerləşdirildi. Bunlar Tintin A və Tintin B peykləri idi. Təbii ki, işlər bununla bitmir. Bunun üçün yer orbitinə nə 10, nə də 100, tam 42.000 peyk yerləşdiriləcək. 2019-cu ilin 11 noyabrında 60 ədəd peyk orbitə göndərildi. Bu tarixdən bəri hər ay orbitə 60 peyk göndərilir və bunun ayda 2 dəfə təkrarlanması nəzərdə tutulur. Starlink 2030-cu ilədək 2 mərhələli həyata keçiriləcək. Birinci mərhələdə 12.000, ikinci mərhələdə isə 30.000 peyk göndərilməsi nəzərdə tutulur. Hal-hazırda 422 peyk orbitdə yerləşdirilib. Hər bir peyk $300.000 və bunların sayının 60 ədəd olduğunu nəzərə alsaq, hər ay $18 milyon peyklərin hazırlanmasına xərclənir. Peyklərin isə raketlərin apardığını nəzərə alsaq, hər bir raketin $50 milyon olduğunu düşünərək, Starlink'in maliyyə dəyərinin hansı səviyyədə olmasını bilmək o qədər də çətin olmaz. Ümumi dəyəri $10 milyard bərabərdir. Bu isə öz növbəsində hal-hazırda istifadə olunan internet texnologiyasından 15 dəfə ucuzdur. Starlink hazırda istifadə etdiyimiz internetdən daha sürətli olacaq. Bunları nəzərə alaraq düşünmək olar ki, bu internet baha olacaq. Amma SpaceX şirkəti ilk öncə Starlink internetinin pulsuz olacağını söyləyirdi. Lakin maliyyə dəyərinin yüksək olması Elon Musk'ı internetin pulsuz olma fikrindən çəkindirdi. SpaceX şirkətinin interneti digər şirkətlərə nisbətən daha ucuz edəcəyi söylənilir. İddiaya görə Starlink internet şəbəkəsi ucuz və sürətli olacaq. Bu internetin sürəti isə 1 gigabit olması nəzərdə tutulur. Starlink sayəsində yer kürəsinin istənilən nöqtəsindən internetdən istifadə etmək olacaq. Əgər bəzi çətinliklər olmasaydı, yaydan etibarən Starlink internet şəbəkəsindən test rejimindən istifadə edə bilərdik. İlk vaxtlarda Amerika və Kanadada tətbiq olunacaq. 2027-ci ildə isə dünyada istifadəyə veriləcək. Bu peyklərin hər biri 260 kiloqram və həcmini minimuma endirən kompakt düz panel dizaynından malik. Peyklərin bu dizaynda olmasına səbəb SpaceX-in Falcon 9 raketində sıx bir şəkildə yerləşdirilə bilməsidir. Hər bir peyk çox böyük ötürmə gücünə malik 4 ədəd antenə sahibdir. Enerjisini üzərində olan açılan günəş panellərindən alır. İyon mühərrikləri ilə hərəkətə gəlir. Bunun sayəsində isə ilk dəfə olaraq kripton elementində kosmik gəmilərdə yanacaq kimi istifadə edilir. Həmçinin bu peyklər naviqasiya sistemi ilə də təchiz olunur. Əgər digər peyklərlə toqquşma təhlükəsi olarsa, bu zaman avtomatik toqquşma qarşılayıcısından istifadə olunacaq. Dediyimiz kimi, bu peyklər Falcon 9 raketi ilə orbitə çıxarılır. Burada peyklər kapsulda üst-üstə düzülüşlü yerləşdirilir. Daha sonra isə bu kapsul yerdən 500 km hündürlükdə açılır, içində olan peyklər orbitə çıxır. Sonra isə bir-birindən ayrılıb, arxa-arxaya düzülərək yerin orbitində hərəkət edir. Bu peyklərin işıq saçmasının səbəbi bunlarda olan günəş panelləridir. Bunlar da öz növbəsində işıq sayrışması yaradır. Bu sayrışmalar bəzi insanlar üçün problemlər yaradır. Buna görə də qaranlıq səmada sayrışan uzun xətt görünür. Lakin bu sayrışma həmişəlik deyil. Bu peyklər orbitdə ilk yerləşdirdiyi vaxtdan sayrışmalar görsənsə də, müəyyən müddətdən sonra bu işıqlar görsənməyəcək.
SpaceX şirkəti ilk vaxtlarda yaranan işığın qarşısını almaq üçün müəyyən tədbirlər görsələr də, bu bir o qədər də effektiv olmadı. Bu peykləri görmək üçün findstarlink.com veb səhifəsinə daxil olaraq sizin yaşadığınız yerdən bu cihazların nə vaxt keçəcəyini öyrənə bilərsiniz. Bu sayrışma qatarını müşahidə etsəniz, çəkdiyiniz video və şəkilləri qrafonun Facebook və e-mail ünvanına göndərə bilərsiniz. Bu proyekt bizə təhlükə yaradırmı? Starlink peyklərinin orbitdə yerləşdirildikdən sonra artıq bizdə narahatçılıqlar yaratmağa başlayıb. Düşünülür ki, bu kosmosda böyük bir zibillik yığını yaradacaq. Lakin SpaceX şirkəti bu peyklərdə xüsusi mühərriklərdən istifadə edir. Belə ki, əgər hər hansı bir peyk öz yaşama müddətini bitirsə, həmin ion mühərriki bu peyki yerin atmosferinə yönəldəcək və həmin peyk atmosferdə yanaraq məhv olacaq. İlk vaxtlar işıqların hiss edilməyəcəyinə aid fikirlər söylənsə də, artıq dünyanın dörd bir tərəfində peyk qatarını görmək mümkündür. Bu ancaq həvəskar astronomlar üçün arzu olunan bir haldır. Daha bir təhlükə isə astrofiziklər üçün. Bu peyklərin tezlikləri astrofiziklərin istifadə etdiyi radio dalğalarla eyni və ya çox yaxın olacaq. Bu da öz növbəsində astrofiziklərin işini çətinləşdirəcək. Həmçinin SpaceX şirkətinin rəqibləri var. Onlardan biri olan OneWeb artıq 74 peyki yerin orbitinə göndərib. Artıq bu şirkətin yaxınlarda iflas etdiyi söylənilir və buna görə də daha orbitə peyk göndərmir. Daha bir rəqibi isə Amazon şirkətidir. Bu şirkət də artıq öz peyklərini hazırlamağa başlayıb. Maliyyə hesablamalarına görə SpaceX şirkəti Starlink proyektindən 120 milyard dollar qazanc əldə edəcək. Elon Musk bu layihədən əldə etdiyi gəliri Mars missiyasına əlavə edəcəyini deyib. ...2019-cu ilin sonları, 2020-ci ilin əvvəllərində yeni texnologiyalarda müəyyən dəyişkənliklər baş verdi. Ən əsası 5G-nin və SpaceX şirkətinin Starlink proyektinin fəallaşması. Mənim fikrimcə, bunların baş verməsi bizim həm xeyrimizə, həm də ziyanımıza olacaq. Xeyri cəhəti hər birimizdə ucuz və sürətli internetin olmasıdır. Zərərli cəhəti isə insanların internetdən daha çox asılı olacağıdır. Bu da insanlar arasında olan fiziki münasibətlərin sonuna gətirib çıxaracaq. Kanalımıza abunə olmağı unutmayın. Bildirişi aktivləşdirin ki, yeni videolarımızı qaçırmayasınız. Gündən başlayaraq Qrafon, Bəyaz Diş Stomatoloji Mərkəzlə birlikdə yeni aksiyaya start verir. Qrafon kanalına abunə olan və 25 gün ərzində bu abunəliyi saxlayan hər kəs Bəyaz Diş Stomatoloji Mərkəzinin xidmətlərinə 10%lik güzəşt üçün promokod əldə edəcək. Promokodların verilməsi hər ayın 10 gün ərzində həyata keçiriləcək. Bu aksiyamızda iştirak edin. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.